Ermənistanın baş naziri Nikol Paşinyan Oksfordşirdə prezident İlham Əliyevlə görüşməkdən imtina eləyib. Bunu prezidentin köməkçisi Hikmət Hacıyev reporta bildirib. Stat. Avropa siyasi icmasına ev sahibliyi eləyən Böyük Britaniya tərəfindən belə bir görüşün keçirilməsi təklifi ilə çıxış edilib və bunun Münhen Təhlükəsizlik Konfransında Azərbaycan prezidenti və Ermənistanın baş naziri arasında baş tutmuş görüş formatında olması təklif olunurdu. Amma Ermənistan tərəfi bundan imtina etdi. Belə ki, görüşün əvvəlində Britaniya baş nazirinin iştirakı, sonra isə görüşün Azərbaycan və Ermənistan arasında davam etməsi formasında olmalı idi. Ermənistanın bu görüşdən imtina etməsini, onun dialoqdan və sülh gündəliyinin irəli aparılmasından geri çəkilmək niyyətinin bir təzahürü kimi qiymətləndiririk deyə Hikmət Hacıyev bildirib.